Çox boşbeşər günlərdən biri idi. Yəni çox boşbeşər idim. Yəni həddindən artıq çox boşbeşər idim. Nuraliddən bir mesaj gəldi. Mesaj elə gəldi ki, paltarımı dəyişdi. Salam abi, hər vaxtın xeyrinə oynayan nə varsa nəysə. Gördüm xeyr abi. Mənim qardaşım toy olacaq inşallah. Ona çəkiliş eləmək lazımdır. Mənə kömək eləyə bilərsən zəhmət olmasa. Hi guys, yepyeni videomuza salamlar. Neçə vaxtı giriş eləmirəm. Giriş eləmədən sonra darılmışam editdən. Nəsə uşaqlar, videonun başlığından da gördüyünüz kimi bugün kameraman olacaq. Başımıza nələr gələcək hamısını sizinlə paylaşsam mükəmməl bir gün olacaq. Getdik. Necə, gəlmiş ki hal-hazırda. Nurəli maşından düşməyini gözləyirəm ki, gedək. Qətidir qədişlərimizə, neçli diqqətidir qədişlərimizə. Can uğrunun yolunu gedirsən, bırak o gün, o gün olsun, o azan karnaval. Nurəl liftə təkmil etsən, yoxsa? Ay, da. Liftə kamera var. Heç bir fikrim yoxdur, amma sənin əlində var bilər. Yox, liftə kamera yoxdur, amma məndə var, narahat olmuyor. Şey, üzün düşməsin. Hə. Atam qoyun. Uşaqlar, ünvanı səhv demişəm, Nurəli mənə yad eləyir hal-hazırda. Bu da dəyin. Bəs buradan gedəcək. İnşallah. İnşallah, düz olar. Burada gördüyünüz kimi aldığımız seta baxırıq. Əvvəl görünüşünü çəkmişik. Sonra necə istifadə edə biləcəm, tam olaraq onu öyrənməyə çalışıram. Biraz əziyyət çəkirəm, amma əvvəl-axır öyrənirəm. Çək edir, maşını çəkirəm. Çəkirəm, qardaşım, çəkirəm. Maşını alınam. Çəkirəm bura. Evet arkadaşlar, yeni bir video ilə çəkirəm 100 faiz. Çəkirəm, Mans, çəkirəm. Evet arkadaşlar, yeni bir video ilə karşınızdayız. Bugün ben Nurəli və kameraman. İlk dəfə kanalımda keyfiyyətli video var, hala. Təşkilatçı dəstə... Vay, nə olub? Şey, birinci dəfə görmürəm, Mans. Nurəli, belə bir kamera var, mən səni arxadan çəkirəm. Vəziyyət apa bir dənə, hə? Mən niyə bunlara, mən hələ bilmirəm, biz niyə belə gedirik? Nə şey mən sənə çəkəm? Mənim alətlərim, deyirlər. Sən alətlərim, mən mənimdən nə qədər? Bro, kamera keyfiyyətli, mən keyfiyyətsiz. Aa, bax şeydir, düzəltəcəyə. Toş pausu bilməm, ya. Bunun pausu nədir? Pauzu? Pauza. Yola çıxarkən əmniyyət kəmərizi vurun, kamu spotu. Video sönəndən sonra çəkirəm, əmniyyət kəmərini çıxarırmışam. Həm bu dəqiqədə hazırlıq aşağıdan kanala abunə olun. Çünki kanal haşıca 80-90, indi baxmam, amma böyük ehtimallədir. 70-80% kanala abunədir, amma videonun izi kanala abunə deyil. Aşağıdan bir kanala abunə olmanızı yoxlayın, videonu da bəyənin. Yəni, arada fərqli videolar gəlir də. Bir gün kameramanı, bir gün video vlogeri, qarışır, vəziyyət dəyişir də. Nəsə, siz videoya davam edin. Elişən, bir dəyə mahını seçdə orda. Qəşib işləyir. Varsan da bu? Yoxdur, bəl. Məndə belə mahını yoxdur. Qatarımız ilan kimisin. Allah, Üzeyir! Üzeyir qoşdu! Mən yoxam burada. Sağ olun. Eşsəmədə, osta otinlə çək. Hı. Ki, otinlə. Otinlə çək, günləri sürək. Bəni kadrə edəcək, o qısmısı var, onda maksimum yaxına təkəm. Gözəm. Sən bizə reklamı gəlir, okey? Sponsorlar, Fərbər Şov, Salam Bəy. Altı geyməz, hə? Thank you.
Usta siz neyini sal hazırda usta? Aa bu... Ben Türk'e veririm. İstifa ediyorum. Eşler mi? Ben burada söz geçtim, bit koyabilirsin ha. Ha koyabilirsin. Oldu mu? Bak, başlı içim lan. Bu mədisi görə, mədisi kurul, içime görə kurulsa ondan başlayacak kurbanla. Maşın küçüm ben mağama salanda. Burası sağlık demeye yoksa? Özünüz başa düştünüz. Sen dedi koy, hazırsan kurulma. O bir deli, o bir deli. Ayakı. Hamıda maşın var, baba mede maşın var. Hamıda maşın var, baba mede maşın var. Maşında sol aparım. Aha. Salam Nur Ali Bey. Salam, hoş geldiniz. Gelin gözüm. Ha, ben de Melek'e hoş gelmişsiniz. Hoş gelmişsiniz bizim aşkına bakmamışsınız. Hazır sen. Sual cevaba çizelim. Buyurun. Neyse yaşınız var? Ben 19 yaşım var. Yani? Ben 19 yaşım var. 19 yaşım var. Göz değdi, göz değdi. Çünkü maşın kabağı şey kalkıyor. Bilmem ha. Ama kalan maşıyla bir stabilizasyon. Aaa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 a
gətir inşallah. Bu oğlum maksimum əvət eləsən. Sorğu sualın sonuncu sualını soruşuram, ondan sonra kameramız ustaşır o görəm. Kaç santim? Banka güvən yox da. Var yoxsa nədir elə fikirlər? Uşaqlar, hal-hazırda hara gəldiyimizə sözümüzdə bilmirik. Niyə buradayıq? Niyə belə bir konum atılıb? Dəyin, cazı bəyəm. Bir dəqiqə qurban etkəmə sizə söz edirəm, gələk biz haradayıq. Dəyin, zəhmət olacaq. Mən hal-hazırda çəkişləyəm bununla, baba çəkişləyəm, bəzi kadrları qoyacaq hal-hazırda. Nurali hansını cazı versin, onları videodayım. Arkadan da gelen Nur Ali. Ooo kaşık. O cücülün ışığını gördünüz mü gücündü? Ben seçtim bunu. Gel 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 gitti yanına. Dəqiqə də olma. Onda deyəm, bir dəqiqə çəkəcək. Qoyaraq, yenə, mən çəkdə tək. Bir də baxacaq, üstüm səliqə çöyür. Üstüm başım səliqə, əli, yəni, beynində zəzələr. Bilir, tamam. Oy, dədə. Mən direksiyon bu qədər yaraşıq, o düşmür də, yəni. Enə çıxadım.